Nə qədər ki arayıqlar tutulub məsuliyyətə cəlb olunmayıblar, nə qədər ki onlara himayədarlıq eləyən Rusiya sülməramlıları var. Vətən müharibəsindən 15 ay keçməsinə baxmayaraq, Qarabağda vəziyyət ermənilər və onların havadarları olan sülhməramlılar tərəfindən gərginləşdirilir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatlı olan polkovnik, hərbi ekspert Üzeyir Cəfərov deyib. Polkovnik mövcud vəziyyəti aradan qaldırmağın çox sadə həlli yolunun olduğunu, bunun üçün sadəcə Azərbaycanın komando birliklərinin sülhməramlıların nəzarəti altında olan hissələrə girib, bütün silahlıları oradan təmizləməli olduğunu bildirib. Nə qədər ki, belə deyək də, bu ateşkəs Ermənistan tərəfindən, bilirsiniz də, əvvəllər bunlar Şorcadan, Basar Keçərin Şorca kəndi ərazisində, yaşayış məntəqəsindən atəş açırdılar. Bu günləri Zərkənddən atəş açıblar. Bu Barmaq Bina yaşayış məntəqəsinin Kəlbəcərini görürsünüz. Elə bil ki, bundan əvvəl bir başqa istiqamətdə idi. İndi biraz mövqeyini dəyişiblər bir başqa istiqamətdən. Hələ bura bir tovuzu da əlavə eləyiblər. Ağbulaq yaşayış məntəqəsini atəşə tutublar. İndi sual vermək lazımdır o şərəfsiz erməni baş nazirinə və onun müdafiə nazirinə. Və dünənə kimi deyirdiniz ki, Azərbaycanla artıq sülh müqaviləsi imzalamağa hazırıq. Nə baş verdi? Başımıza hansı daş düşdü ki, indi bizim mövqələri atəşə tutursun? Bunlar hamısı, bilirsiniz, böyük bir plan mövcuddur. O, böyük bir planın tərkib hissəsidir. 15 ay keçib, Ruslan bəy, hörmətli izləyicilər. Qarabağda vəziyyət hələ də yəni ermənilər və onların havadarları olan sülhməramlılar tərəfindən davamlı şəkildə gərginləşdirilir. Bu gərginliyi, yenə də deyirəm ki, davam edəcək. Nə qədər ki, onun kökü kəsilməyib. Onun kökün kəsmək 2x2 qədər asandır. Rus onu eləyə bilmirsə, Adrutdakı komando briqadamız girirlər ora, təmizləyirlər oranı çox rahat. Heç kimin də heç ruhu da incimir. Ermənini də paketləyib qoyurlar o qutuya, yola salırlar İravana. Nə bilim, onun Rusun da, obursun da, bubursunudur. Bunu həll eləmək 2x2 qədər sərf eləmir axı. Bugünləri başı hələli Ukraynaya qarışıb. Siz elə bilirsiniz ki, bu Dağlı Qarabağ, keçmiş Dağlı Qarabağ ərazisində bir balaca sakitlik insanları çaşdırmamalıdır. Bundan əvvəl biraz başları ayıq idi, komandalar verirdilər. Burada zaman-zaman atəş açılırdı. Elə Kəlbəcər istiqamətində yadınıza gəlir, noyabrda, ötənlin noyabrında ermənilər. Gördünüz, necə tülkücəsinə, axırıncı ermənini alana qədər söz verdilər ki, göy Azərbaycanın orada o kütləvi məzarlıqlarda dəfn olunan əskər və zabitlərimizin qalıqlarını bizə verəcəklər. Axırıncı erməni Ermənistana gələn kimi fransızların deməli vasitəçiliyi ilə bu axırıncı ermənilər ora verildi. Gah ruslar, gah nə bilim başqaları. Sonra da qayıtdı, dedi ki, mən Azərbaycana elə söz verməmişəm. Düzdür, sonradan o bəzi bizim əskər və zabitlərin 90-cı illərin 1-ci Qarabağ savaşında dünyasını dəyişənlərin nəşlərinin qalıqlarını verdilər. Onu da bizim deməli əsir və itkinlərlə iş üzrə dövlət komitəsində dedilər ki, hər şey qarışıqdır. Yəni töküblər hamısını bir yerə. İndi onu da DNK analizini keçirmək üçün xeyli vaxt lazım olacaq. Adətən meydi çıxardanda heç olmasa bir belə deyək də, qutuya və yaxud da ki, bir torbaya yığanda asan olur. Yəni, o DNK analizini aparmaq. Onlar vəhşi kimi, belə deyək, insanlıqdan kənar elə əllərinə nə keçib, sanki belə deyək də, vəhşi heyvan kimi elə yığıblar bir koma şəklində, veriblər Azərbaycana ki, girin, nə istəyirsiniz eləyin. O da xeyli vaxt aparacaq. Çünki o hər sümük parçası, yəni DNK analizi aparılmalıdır ki, bu əlinindir, bu vəlinindir, bu Məmmədindir, bu Allah uzaq eləsin, Allah rəhmət eləsin, o şəhidlərimizdir. Yenə də demək istəyirəm ki, bu atəşkəs bugün də pozulub, dünən də pozulub, bugün də səhər gecə pozulub, sabah da pozulacaq, bir həftədən sonra da pozulacaq. Ona görə bunun kökü kəsilməyincə, bilirsiniz nə? Sadə dillə desək də, insanın dişi ağrıyır. Sən həkimə getməyincə, onu müalicə etməyincə, o diş çəkil, çıxarılmayınca, sən o diş ağrı sənə həyatı boyu əziyyət verəcək. Bu da belə deyək də, bu lori dillə müqayisə eləsə, bu da həmin o, belə deyək də, yaradır orada, həmin o ağrıdır. Bu ağrını ya həkim
cərrahi əməliyyatı aparıb onu kəsib tullamaq lazımdır və tikmək lazımdır bir dəfəli, ya da ki onu müalicə eləmək lazımdır, bayaq da müalicə yolda çox asandır. Sadəcə onlara böyük güclər hələli bizə o imkanı ya vermirlər. Ya da bəy, qangren eləyəcək, necə deyirlər, orqanizm məhv eləyəcək. Dərd burasıdır ki, Ruslan bəy, mən çox narahatam ona görə ki, bunlar orada yığışırlar, bunlara vaxt lazımdır. Onlar biraz güc toplayırlar. O bayaqları dedim, Rusiya sülməramları deyir ki, dünənləri 1500 nəfər deməli dağlı Qarabağ ərazisinə adam aparıblar. Kim zəmanət verə bilər ki, onların 1000 nəfəri erməni yaraqlıları deyil. 1000 nəfəri həmin o rusların sabah onlara verəcəyi o silahla bizim mövqələrə baskın eləməyəcək. Ona görə bilirsiniz necədir? Biz deyirik, biz hələli bilirsiniz necədir? Bizi fil qulağında yatızdırırlar, amma öz işlərini görürlər. Biraz ayıq sayıq olmalıyıq və dövlətimizin sabahını düşünməliyik ki, o problemləri bizə nə Rus, nə də erməni yaşatmasın, Ruslan bəy.